Dövlət sərhəd xidmətinin əməkdaşlarının sayıqlığı nəticəsində narkotik vasitələrə bənzər maddələrin dövlət sərhədindən qaçaqmalçılıq yolu ilə Azərbaycana keçirilməsin qarşısı alınıb. Ölkə Təvi desixanın saytına istinadən xəbər verir ki, 3 aprel tarixində saat 22:45-də Göy Təpə sərhəd dəstəsinin xidmət ərazisində İmişli rayonunun Aranlı kəndinin yaxınlığında yerləşən sərhəd zəstəvasının xidməti sahəsində İran İslam Respublikasından Azərbaycan Respublikası ərazisinə hərəkət edən iki naməlum şəxsin dövlət sərhədini pozması sərhəd nariyadı tərəfindən müşahidə edilib. Sərhəd nariyadının daxil əmrinə tabe olmayan sərhəd pozucuları ərazidən qaçmağa çalışarkən saxlanılıb saxlanılan şəxslərin İran vətəndaşı 1972-ci il təvəllüdlü Həmid Dərgahi Heydər oğlu və Azərbaycan vətəndaşı Xızı rayon sakini 1984-cü il təvəllüdlü Həsrlət Quliyev Elxan Eldar oğlu olması müəyyənləşdirilmiş. Əllərindəki bağlamaya baxış zamanı çərrsində ümumi çəkisi 2 kq 765 qram narkotik vasitəyə 865 qram heroinə və 1900 qram marixuana və bənzər maddələr aşkar olunaraq götürülüb vəzifə üzrə əməliyyat-istinqaq tədbirləri davam etdirilir.